Mən söhbəti bağlamadım, mən söhbətin dibinə qədər gedəcəm və bu çörəyə də and içirəm ki, şərəf və ləyaqətimə toxunan sözləri, Sabiroğlu İnşaat, Blackberry və Cabbarov Babaş, üçü də məndən üzr istəyəcəklər. Mən bu sözü bu TikTokda deyirəm. O düzdü-düzdü dediyinə görə, hamısının ağzının payını mən tək qadın verəcəm və mənim dalımda dövlətim... Dövlətim tək qadınam. Ərim yox, kişisizəm. Mən dövlətimə güvənirəm. Sən kişilərimə güvənirsən, mən dövlətimə güvənirəm. Və sizi tək qadını təqdir elədiyinizə görə ağzınızın payını verdirəcəm. Sənin dalında duranların da ağzının payını verdirəcəm sənin də. Hodru meydan. Mən qadın olaraq petuqları yığışdırtdıracam. Petuqlara dəstək olanlara acı mən obşi danışıram. Petuğa dəstək olan petuqdur. Vəsə. Petuqları görmək istəmirəm. Petuq istəmirəm. Yaxşı oğlanları görmək istəyirəm. Döyüşə gedən oğlanlarımızı görmək istəyirəm. Kasıb mərd oğullarımızı görmək istəyirəm. Azad fikrimi deyirəm. Petuqlara dəstək olan petuqdur. Petuqdur. Sözümü deyirəm, dalında da duram. Mən Azərbaycan qadınlarına öyrədirəm ki, tək ayaq üstə durmağı bacarmalısınız. Qadın olmaq o demək deyil ki, səni əzməlidirlər.